Azərbaycan Prezidentinin 3-cü müharibə olmayacaq mesajı düşünürük ki, çox böyük anlam kəsb edir və bu həm Ermənistana bir mesajdır, eyni zamanda bugün Ermənistanı silahlandırmaq istəyən, onu müharibəyə sövq etmək istəyən, yenidən işğala qaytarmaq istəyən qüvvələrə və ölkələrə də eyni zamanda bir mesaj idi. Baxmayaraq ki, çox çətin bir dönəmi geridə qoymuşuq, müharibələr baş veribdir, münaqişə kifayət qədər qanlı nəticələri olubdur, amma yenə də Azərbaycan dövləti Ermənistanı sülh müqaviləsini imzalamağa dəvət edir. Müharibə olmayacaq, yəni gəlin sülh müqaviləsini imzalayaq, bizim belə bir niyyətimiz yoxdur. Amma Ermənistan tərəfindən bu niyyət ortaya qoyulacaqsa, biz düşünürük ki, Azərbaycan ordusunun bugün təminatının və təchizatının durmadan yaxşılaşdırılması, beynəlxalq standartlara yaxınlaşdırılması, NATO standartlarına uyğun olan hətta ordu quruculuğumuz düşmənə də eyni zamanda bir gözdağı olmalıdır və düşünməlidir ki, istənilən təhdidə Azərbaycan silahlı qüvvələri necə ki bu vaxta qədər cavab veriblər, bundan sonra da cavab verəcəklər. Ona görə də sülhün alternativi yoxdur, bu Ermənistana mesajdır. Müharibə olmayacaq, biz müharibə başlamaq istəmirik, bu Ermənistana mesajdır. Amma bu o demək deyil ki, Ermənistan özünün pozucu əməllərini davam etdirəcəkdir. Cənab Prezident hətta bunu da söylədi ki, sülh müqaviləsi imzalamaq istəməsə belə Ermənistan Azərbaycan delimitasiyasını bir tərəfli qaydada aparacaqdır. Nəyin bahasına olursa olsun, Azərbaycan dövləti özünün legitim hüququnu öz ərazisində bərqərar edəcəkdir. Söhbət əgər sülh sazişindən gedirsə, indi baxın, bəyəm Azərbaycan sülh sazişinin bağlanması müstəvisində, kontekstində mübarizə aparmır. Əlbəttə ki, mübarizə aparır. Çünki niyə? Ermənistan bir tərəfə, onun havadarları həmin sülh sazişinin imzalanmasına və beləliklə də bütövlükdə Cənubi Qafqazda təhlükəsizliyin və sabitliyin bərqərar olmasına əngəl yaradılar. Və əgər biz istəyiriksə ki, gələcəkdə bu qalmaqalları yaşamayaq, gələcəkdə biz belə faciələrlə üzləşməyək, belə soyqırımlarla üzləşməyək, deməli biz bu mübarizəni aparıb məntiqi sonluğuna çatdırmalıq. Erməni faşizminin başı bugün əzilsə də, amma bunun gələcəkdə nə vaxtsa yenidən bir revanş götürmək, yenidən baş qaldırmaq istəyinin olacağı ehtimalı çox böyükdür. Özdə burada əsasən məsələ məhz Ermənistandan yox, erməncilik ideoloqlarına yox, onun kənardakı havadarlarından gedir. Məsələ burasındadır ki, tarix boyu biz baxsaq, görərik ki, erməni tərəfinin, yəni erməncilik ideoloqlarının, erməni etnofundamentalistlərinə dəfələrlə Azərbaycan və Türkiyə tərəfindən tarix boyu çox ciddi zərbələr endirilib və onlar məğlubiyyətə düçar olurlar. Amma zaman keçdikdən sonra istər regionda, istərsə də qlobal miqyasda geosiyasi proseslər kontekstində, oyunlar kontekstində hansısa havadarlar yenidən bu kartdan istifadə etməyə çalışıblar. Ona görə Azərbaycan Prezidenti məhz bunu demək istəyir ki, bəli, müharibə bitib, amma mübarizə davam edir. Və təbii ki, Fransanın burada öz maraqları var. Maraqlar onların hakimiyyətə gətirdiyi Nikol Paşinyanı uzun müddət Ermənistanda rəhbər vəzifədə saxlamaq və daha da həmin Ermənistana olan təsir imkanlarını artırmaq. Ona görə də Fransa bir növ nə müharibənin olmağını istəyir, nə də sülhün olmağını istəyir və münaqişənin bu qayda davam etməyini istəyir. Və hesab edirəm ki, bu Fransanın eyni zamanda bir növ ABŞ və Rusiyadan fərqli olaraq daha da özünü həll edici bir ölkə, həll edici bir dövlət olaraq göstərməsinə çalışmasıdır. Belə deyək ki, Fransa ümumiyyətlə dünya dövlətləri içərisində və xalqları içərisində bu cür tanınır ki, münaqişələri qızışdırır və kənardan seyr edir və öz maraqlarını həyata keçirir. Bu prosesləri Azərbaycan-Ermənistanla bağlı məsələdə həyata keçirmək istəyir, ancaq onların fərqli biri ondadır ki, Azərbaycan dövləti və cənab prezident həmin planların üstündə xətt çəkir. Təbii ki, cənab prezident dediyi kimi öz formumuz var, biz öz metodlarımız var və o formuldan və metodlardan istifadə edərək xalqımızın və dövlətimizin maraqları nəyi istəyirsə, nəyi tələb edirsə, biz onu həyata keçiririk.